ucadan danış ki, səni eşitsinlər. Amma astadan danış ki, söhbət et ki, səni eşitsinlər, qulaq asınlar, dinləsinlər. Bizə ümumiyyətlə hər dəfə 19:00 olan kimi televizorun səsini qaldırırlar ki, görək Zaur nə danışacaq, nə söyləyəcək və başına hansı qonaqları yığacaq. Axşamınız xeyir olsun, dəyərli qonaqlarımız. Studiyamıza təşrif buyuran qonaqlar. Bugün bizim günümüzdür. Möhtəşəm bir gecə olacaq və ayın 11-i. Ümumiyyətlə, bu günü planlaşdırdıq o xanımın şərəfinə, çünki onun doğum günüdür. Doğuldu o gündə, o tarixdə və sonradan qeyd olundu və biz də təbii ki, bugün o xanımın ad gününü qeyd edəcəyik. Əvvəz ailəsində, qohum-əqrabasında deyərdik ki, ay mata, ad günü mübarək, ay qızım ad günü mübarək valideynləri söyləyərdi, dayısı əmisi deyərdi. İndi bütün Azərbaycan söyləyəcək ki, mətanət, ad günün mübarək. 5-də Mətanət Əsədovanın ad gününü qeyd eləyəcək. Deyir, mən Sibircanam. Deyirəm, ol da Sibircan. Mətanət Əsədova deyir. Bugün hələ çox şey ola bilər, bilmək olmaz. Manav Ağayev və gözəl qirayətçi, səsi, özü çox sevilən Əminə Yusif qızı təbrikə gələcək. Yenə oba olaydı, səni tez-tez görəydim, qələmə söz verəydim. Elman Namazoğlu ilə Orxan Mirnatiqoğlu da gözəl ifalar eləyəcəklər. 5-də 5 Çiçəklər gözəldir. Ay mətanət, sənin üçündür bu çiçəklər. Elə bil ki, bağdan dərirəmi? Ətri gözəldir çiçəyin. İllərin dostudur. Küsəndə də deyir, nədir? Zayka. Bir də mənə zəng çalma. Deyirəm, rəhmətlin qızı, nə tərir sənə zəng çalmayayım. Yox, məni dindirmə. O da olur bir həftə, iki həftə. İki həftən sonra yenə barışır. Bir də özü deyir ki, Zaur, efirdə ciddi olacam, danışmayacam, gülməyəcəm. Gəlir bu studiya, bilmirəm, ışıqdandı, kameradandı. Coşur, çağlayır xanım. Və dəyərli dostlarımız, bugün anonsdan gördünüz kimlər var, kimlər var. Bugün sayılıb seçilən, öndə gedən və sevimli sənətkarlarımız buradadır. Mətanət Əsədovanın ad gününə xüsusi olaraq dəvət alıblar. Ekran qarşısı olan tamaşaçılarımız 5-də 5-ə baxırsınız, lap əcəb eləyib baxırsınız. Çünki baxımlı kanalda baxımlı proqramdır. Beləliklə, şanlı şöhrətli sənətkarımız Azərbaycan Respublikasının xalq artisti. Mən tələbəlik illərini xatırlayıram. Allah qəni-qəni rəhmət etsin, Həsən Əbiliş. Onda Həsən müəllim dərs deyəndə mən Əminə xanımı orada gördüm. İlk olaraq orada tanıdım. Sonra rəhmətə gedəndə Həsən Əbiliş qəbri önündə mən onu gördüm. Ağlayaraq söylədi ki, Həsən, sən getdin, məni tək buraxdın. Amma Əminə xanım illərin sənətkarıdır. Yaşın üstə yaş da gəlsə, yenə də cavandır, yenə də gümrahdır, yenə də şuxdur. Həmişə bu cürə görərdik sənətkarları. Valla az-az qalıb belə sənətkarlar, bir-iki dənə, bəlkə də yoxdur, tək Əminə xanımdır. Və bugün dəvətlidir onlar. Bugün Mətanət Əsədovanın ad günündə xüsusi olaraq dəvət etmişik onu. Və beləliklə, Azərbaycan Respublikasının xalq artisti, şöhrət ordenli Əminə Yusif qızı Mətanət Əsədovanın ad gündə Mətanət xanımla bir yerdə gəlir. Alqışlarınızla! Əminə xanım dedi, Zaur, birdən əlimdən tutarsan, mənə köməklik edərsən, özüm düşəcəm pləkanları. Alqışlayaq Əminə xanımı. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz Əminə xanım. Çox sağ olun. Bugün çox sevindim. Sevincimin həddi-hüdudu yoxdur ki, bu gözəl bu cürə, gözəl xanımı, bu gözəl sənətkarı gördük və bugün bizdə qonaqdır. Çox sağ olun. Kef əhvalınız necədir? Sağ olun, yaxşıyım. İşləyir mikrofon? Mikrofon işləyir. Təbii. Hə, çox sağ olun. Mən də şadam ki, Mətanətin bu gözəl günündə. Ad günündə. Bu ad günündə. Mən gəlmişəm bura.
Düzdür, bu verilişə mən demək olar ki, hər gün baxıram. Öpürəm, çox sağ olun. Səni görürəm. Çox sağ olun. Bütün qonaqları görürəm. Xoşuma gəldi, baxıram. Xoşuma gəlmədi, çevirirəm. Qonaqlardan asılıdır. Mənə dedi, Zaur, elə qonaqlar çağırırsan, xoşuma gəlir, afərin deyirəm. Elə bəzən qonaqlar, amma Əminə xan, valla, hamısı yaxşı ola bilməz. Hamısı yaxşı olanda onda yaxşıları, bu da sənin üçündür, Mata. Mənə Zayka deyir, deyirəm, efirdə olmaz. Olmaz. Efir mədəniyyəti var. Yox, yox. Zayka, Mata, bu olmaz efirdə. Yox, yox, yox. Bax, görürsünüz, bax, öyrən, öyrən, gör nə deyir. Hay, can. Sən deyirsən, eləmə. Olmaz bu şeylər. Əminə xanım, sizi bütün Azərbaycan xalqı çox istəyir. Bilirəm, çox sağ olun. Yaşayasız, yaradasız, yaşınızın üstə yaş da gəlsəz, heç dəyişmədiniz. Mən sizi tələbəli illərində, 20 neçə il bundan öncə, necə görmüşəm, yenə deyiləsiniz. Çox sağ olun, çox sağ olun. Valla, bir də insanın qəlbi təmiz olmalıdır, Mətanət xanım. İnsanın qəlbi təmiz olanda, ayaq üstü də gəzəl duracaq, yaxşı da hərəkət edəcək və alın tərinlə siz. Və insan özünü sevməli və özünə hörmət, hörmət etməlidir. Sonra bütün hamı ona hörmət edəcək. Bravo. Sən özün özünə hörmət eləməsən, sənə heç kəs hörmət eləməyəcək. Mən Əminə xanımdan icazə alıram. Yəni, əvvəla hamının axşamı xeyir olsun. Təşəkkür edirəm Xəzər televiziyasının rəhbərliyi başda olmaqla. Mənim çox əziz dostum Zaur, sizə, sizin bu gözəl ekip komandaya ki, yəni bu günü məni yaddan çıxartmamışsınız, mənim bu gözəl günümü burada qeyd edirsiniz, sağ olun. Bugün sənin günündür, çox danışma. Və mən təşəkkür edirəm ki, həyəcanlıdır. Mən həqiqətən də bugün özümün günümü qeyd eləmirəm. Mən bugünkü günümü Əminə xanımın gününü qeyd edirəm. Çünki çox böyük, əlçatmaz bir zirvə, böyük şəxsiyyət. Bugün məni sayıb bura, təşrif buyurub. Nələr olacaq irəliyən dəqiqədə tamaşaçılarımız? Sürpriz dolu bir gecə olacaq. Çox sağ ol. İzləyin, baxın. Əyləşin, qəşəng. Gəl, əyləşin. Bunu da buradan çıxartdım Əminə xanım. Buna xüsusi olaraq sizə verirəm. Çox sağ ol. Tər çiçəklərdir. Çox sağ ol. Mətanət. Can. Sənin güllərindəndir. Can, sizə qurban. Qurbandır sizə. Ceyranın hamısı qurbandır sizə. Əminə xanım, çoxdan da görünmürük. Biraz kev əhvalınızı xəbər alaq. Necəsiz, nə var, nə yox? Gördüyün kimi, şükür, yaxşıyam. Şükran. Ərəblər deyir, şükran. Nəvə, nəticə başınızı qatır? Bilirsən mi, mənim başımı başqa şeylər də qatır. Amma əsas mənim işim, gücüm mənim yaradıcılığımdır. Mütaliə eləyirsiniz. Mütaliə eləyirəm və öz repertuarımı, mən bu beynimə deyirəm mənim magnetofonum. Magnetofonumu işlədirəm. Çoxu tək vərəqdən oxuyur, amma siz bir dəfə görməmişəm, hansısa bir şeiri vərəqdən oxuyasınız. Yox, yox, mən... Bütün hamısı beyninizin məhsuludur. Özür də, mən şeiri ümumiyyətlə əzbərləmirəm. Aa. Mən çoxlu onu oxuyuram, hər sözün üstündə. O cürə yadınızda qalır. Fikirləşirəm, bəli. Sonra yadımdan çıxanda açıb baxıram. Əminə xanım, belə bir demək olarım, tələbəniz var, Əminə xanım ona öyrədib ki, ay bala, bax, şeiri bu cürədir demək lazım. Bəli, vardı, amma onlar aktorluğa getmədilər sonra. Mən bu İncəsənət Kollecində 10 il dərs dedim və orada yaxşı tələbələrim var idi mənim. Mən gedəndən sonra uşaqlar hamısı ağlayırdı. Kollecdə dərs demişsiniz, ha? Kollecdə 10 il aktor sənətindən və rejissor sənətindən dərs demişim. Teatrlardan çıxandan sonra, kino studiya bağlanandan sonra, yəni bu ərəfələrdə də. İndi də ki, özüm-özüm üçün işləyirəm. Bugün Mətan xanım ad günüdür. Səhəbkarı biraz tələstirək, bir gözəl nəğmə təqdim etsin. Nə oxuyacaqsınız, Mətanət? Mətanət xanım, buyur. Ay, Mətanət xanım, nə oxuyacaq? Bugün çox ciddi, mənim yanımda necə, amma siz buradasınız ona görə. Həmişə belə ol, bax, Mətanət xanım. Bugün həqiqətən də deyərdim ki, daxilimdə o qədər həyəcan var. Böyük şəxsiyyətin yanındayım. Mən ömrü boyu böyük kiçik yeri bilən olmuşam. Əminə xanım da mənim üçün əl çatmaz bir zirvədir. Sən də elə belə adamları çox istəmirək. Səni adlı sanlı. Mən dünyada ona görə özümü xoşbəxt sayıram ki, bugün Əminə xanım mənim yanımdadır. Mətanət, sənə bir şey arzulayıram. Bayaq dediyim kimi. Özünü çox istə və özünə hörmət elə və təmkinli ol. Və mən hər verilişə demirəm, yəni ki, çox verilişlərə mən gedəndə mən evdə bilirəm ki, orada, yəni efirdə
cəmatın qarşısında nə oxuyacağım, hansı şeirləri deyəcəm. Və bugün dediyim şeirlərin bir neçəsini ilk dəfə də oxuyuram. Və sənə ilk şeirimi həsr eləyirəm. Elə indi? Elə indi. Onda mikrofonu bunu verək, Əminə xanım, sizə. Bir alqış gəlsin, Əminə xanım. Alqışlayaq. Sən fikir eləmə, fikir eləmə. Bugün yanındayam, sabah hardasa. Demə ki, uzağam, fikir eləmə. Sən fikir eləmə, yeri qar alsa, göyü bulud örtüb, duman çən alsa, mən odam, ocağam, fikir eləmə. Yenə, yenə yanacağam, fikir eləmə. Sən fikir eləmə, heç vaxt dünyada. Mən getsəm, sən qalsan, ayağın altda, orada da torpağam. Fikir eləmə, orada da dayağam. Fikir eləmə. Olanlar çoxdur, mən bir dənəyəm, məndən yoxdur. Qorban
Əsədova. Bravo. Bugün onun ad günüdür. Sevincinin həddi hüdudu yox. Gəl keç ora. Bir dənə şəkil çəkdirək. Güllər, çiçəklər, bu çiçəklər yox, dəstə-dəstə güllərlə töksən azdır. Azdır. Əminə xanım, əyləşin. Bir qəşən şəkil çəkdirək. Sağ ol, icazə versəydim, bir təşəkkür edərdim. Nə təşəkkürü? Mikrofonu götür. Mən bura, bu gözəl gülləri mənim çox, necə deyim, tez də tanısam deyərəm ki, bəlkə neçə ildir tanıyıram. Mənim üçün çox dəyərli dostum Elmin bəy göndərib və təşəkkür edirəm. Şəyə görə təşəkkürlər. Sağ olsun. Bugün sənə çox hədiyələr olacaq. Narahat olmayın, əyləşin, əyləşin. İndi dostlarınız gəlir, bizim də dostlarımızdır. Hər ikisi gözəl sənətkardır. Hər ikisinə hörmətimiz sonsuzdur. Elman Namazoğlu və Orxan gəlir. Dostlar, alqışlar olsun. Səfa gətirmişsiniz. Hər dəfə tərifləyir sizi, hər dəfə xoş sözlər söyləyir ünvanınıza ki, Elmandan yoxdur. Elman qardaşdan yoxdur. Orxan, elə də səndən. Xoş gəlmiş sərginiz. Sağ olun, biz də salamlayırıq. Bütün tamaşaçıları, bütün Azərbaycan xalqını salamlayırıq. Və təbrik edirik Mətanın xanımı. Allah can sağlığı versin. Sənətdə də uğurlar arzulayırıq həmişə. Sizə də can sağlığı. Əyləşin siz, siz isə oturun o tərəfdə. Elman müəllim, əyləşin, əyləşin, söhbət edəcəyik. Mətana, səndən soruşum. Gözəl sənətkarımız gələndə ona hansı ifa istəyərdin ki, canlı oxusun? Fonoqram olmayacaq, artıq ona bəri başdan söyləyim. Əminə xanım, siz də sevmirsiniz də fonoqrama. Qoy canlı oxusun hamısı. Onun bir oxuduğu bütün son vaxtlar, bütün mahnıları hamısı tutarlıdır. Amma bir dənə fonoqram... Bir dənə mahnısı var, onu istəyərəm ki, özü də mənə demişdi ki, onu oxuyacam sənin üçün. Onu bir təzə bir mahnı yazdırıb. Yox, fonoqrama da yox. Yox, yox, xayiş edirəm. Mənə görə bir dənə onu oxusun. Fonoqrama yox. Bir dənə mənə görə onu oxusun. Axırda, axırda, qoy canlı. Bir dənə mənə görə onu oxusun. Hansı mahnıdır? Hansı? Candır bu qız. Onu çox oxuyub, efirlərdə. Yox, xoşum gəlir o mahnıda. Vallahi efirlərdə çox oxuyub. Qoy fonoqramı canlı oxusun. Manah müəllimə nə istəyirsiniz, dostlar? Canlı. Yox, canlı, canlı. Bir ifa eləyin, gələndə öz oxuyacaq. Seygah eləyə, yoxsa nə? Bir dək görəyim, oxuyacaq. Beləliklə, dostlar, Manah Ağayev gəlir. Siz müşahidə edin xırda bir. Xoş gəlmişsiniz, Manah müəllim. Qürurlu alqışlar. Gözəl sənətkarımız. Bayaq Əminə xanım da ünvanınıza xoş sözlər söylədi. Bayaq, onu sonra, o çox şey istəyəcək. O axırda, hələ canlı-canlı. Əminə xanım da bayaq söylədi. Söylədi ki, gözəl insanları çağırmışsınız və bugün də Mətanət xanımın ad günündə sevə-sevə, sevinə-sevinə iştirak edirəm. Çox sağ olun bu gözəl səmiyyətə görə. Canlı-canlı ifalar. Fonoqrama həmişə var, YouTube-da, hər yerdə. Valla bezmişdir bu fonoqramadan. Bu fonoqrama, bu işlədənin, nə bilim, o aparatını xərəb eləmək lazımdır, yandırmaq lazımdır. Buyurun, Manah müəllim. Səndən öyrəndim bahar nəğmələrin kəlməsini Səndən öyrəndim bahar nəğmələrin kəlməsini Yayılıb dünyamıza xoş gəlmələrin kəlməsini Doymaram min kələmən işitsən səbsini Doymaram min kələmən işitsən səbsini Çəkirəm can bur bilsin, məhtənim bilsinim Sən gözəllər gözəlindən də gözəlsən gözəlim Dikmişəm gözlərimi hər zaman
dikmişəm gözlərimi hər zaman ərən yoluna, gəl görüm kim səni gətirib icran yoluna. Haradasan gəl Vüsal Süleyman yoluna, sən gözəllər gözəlindən də gözəlsən gözəlim. Neçin hər yerəm mən gülə-gülən, onsuz da qədrimi bilən deyilsən, deyib danışsan da gözəlimsə gülə-gülə, bilirəm ürəkdən gülən deyilsən, gülən deyilsən. Bilirəm dəyişmisən gözəlim əvvəlki deyilsən, mənim ağlamağım əbəxs diləməksən ki göz yaxşımı silən deyilsən. İnhamam eşkimlə bacarmayıram mən, o bir od olubdur mənlə bir şamam. İstədim görüşə gələn bu yaxşam, bildim ki görüşə gələn deyilsən ya. Sevgili ya gözlerim, gülüm oy gülüm, alıp canımı neyleyim, gülüm oy gülüm. Akşı gəm sənə dirmərim, gülüm oy gülüm, mənsin oğlum sən neyleyim, gülüm oy gülüm. Akşı gəm sənə dirmərim, gülüm oy gülüm, mənsin oğlum sən neyleyim, gülüm oy gülüm. Gülüm gül, gülüm gül, gülüm oy gülüm, gülüm gül, canım gül, gülüm oy gülüm. Gəlin, gəlin efirlərdə canlı-canlı oxuyun. O tədbirlərdə, çöldə konsert proqramı. Məndən başqa, bizdən başqa canlı. Hətta canlı, hamıya burdan ünvanlayıram, hamıya söylürəm ki, efirdə canlı oxumaq lazımdır. Əminə xanım, bu mikrofona zəhmət olmasa. Deyirəm, qalmayıb, yoxdur artıq o barmaqla göstərilən bir, iki. İncə sənət universitetində mən oxuyanda o cürə sənətkarlar var idi, amma indi çox azalıb. Hələ ki, yaxşı ki var. Yaxşı ki var və elə bilirəm ki, olacaq. Allah dünyasını dəyişənlərə qəni-qəni rəhmət etsin. Çox sağ ol. Sağ qalanlara da Allah ömür versin, elə də sizə. Mən indi
da bugün Metanet'in günüdür. Ona görə onun sevdiyi bir şeir var. Elman Hanım, gəlin əyləşin sizdə. Nəbi Xəzri. Ya da burada. Ay ürək. Bay, bay. Buyurun bu mikrofona. Niyə şiir deyəndə istəmirsiniz? Müşayiət etsinlər sizi. Lazım deyil, ha? Beləliklə, Nəbi Xəzri, ay ürək. Yaralar təzədən qövridir ürək. Niyə könül verdin ona sən? Ürək. O səni sevmədi. Sən niyə sevdin? Səni sevməyəni sən niyə sevdin? Eşqinə mən qurban gedim, ay ürək dedim, neçə dəfə dedim, ay ürək sevmir o səni. Niyə sevirsən? Səni sevməyəni niyə sevirsən? Sözümə baxmadın, indi yan ürək, yanayı mənim təki peşiman ürək. Sevmirdi o səni. Niyə sevirdin? Səni sevməyəni niyə sevirdin? Böyük şəxsiyyətin bu gözəl sözlərindən oxumaq istəyirsiniz? Mən istəyərdim. Əminə xanım, icazə verərsinizsə. Əminə xanımı hər zaman mən dinlədikcə ürəyimin gözləri ağlayır. Nəinki surətimdə olan bir gözlər. Qəlbimin gözləri sızıldıyıb, oradan bəlkə də diqqətlə baxan olsa yaş yerinə qan gəlib. Mən bu böyük şəxsiyyəti o qədər sevirəm. O qədər içdən deyir. O şeiri deyən insanlar var, amma bu insan şeirin rəngini göstərir və onun rəsmini çəkir. Bax, sənət budur. Sənətkar budur. Qədrin biləyə, vallah qədrin biləyə. Nə oxuyacaqsınız bu yerdə? Bir gözəl istəyərdim bir balaca muğam oxuyum. Əminə xanım, siz olarmı orada biraz şeir deyəsiniz? O verəcəm mikrofonu, siz gəlin. Belə bir muğamda bir söz oxuyacam ki, mənim özüm üçün darıxmasan da. Ay zalım, mənim sevgim üçün darıxacaqsan. Əminə xanım düzüb qoşacaq, özü bilir nə deyəcək. Siz o birisi, mənə mənim şey, o birisi mikrofonu verin. Ha. Alın, siz bunu Əminə xanıma verin. Kim müşahidə edəcək? Yəni Elman müəllimə. Bugün yoracaqsınız Elman müəllim. Elman müəllim, siz də xoş gəlmisiniz. Təşəkkür edirəm. Gəlin, əyləşin. Burada Elman müəllim başda olmaqla bizim ansamblda, mənim ansamblim bədii rəhbəri hər zaman adı kimi də Vahid. Bura gələn bütün uşaqlara... Hamı xoş gəlib, səfa gətirib. Vaxtımız azalır, Mətanə xanım. Təşəkkür edirəm və bura gələn mənim dostum. Həqiqətən də çox hörmətli manam Ağayev və Orxan. Öz sənətinin ustadı Orxan. Sağ olsun gözəl qarmon ifaçımız və buyurun. Böyük sənətkarımız Elman müəllim var olsun. Birinci mahnında da Elman müəllimin çox böyük əziyyəti olub. Onu da deməli idi. Buyurun, buyurun. Bir gözəl... Yə
gəlməsə üstümə yarım, mən öləndən sonra tutmaz aram məzarım, mən öləndən sonra hansı gül köhrəni məşhuri cahanı eləmədim, qoy desin şanlı diyarım, mən öləndən sonra gördüyüm hər gözəli şövq ilə təsvir elədim, sən də xatırla niyarım, mən öləndən sonra. Aşıqəm, sən ətə, şeyrə və gözəl musiqiyə dillənəy sevgili tarım, mən öləndən sonra. Vahidəm, qaldı sözüm dəhirdə bir dürrü kimi, yaşayar eldə şuarım, mən öləndən sonra. Mənim sevgi təbii. Gəl barışaq gülək yenə, ömür canə sən ömrümə. Gəl barışaq gülək yenə, ömür canə sən ömrümə. Təsəllisən bu könlümə, yar başına dönüm sənə. Təsəllisən bu könlümə, yar başına dönüm sənə. Yar başına dönüm sənə, yar başına dönüm sənə. Yar başına dönüm sənə. Yaxşı musiqiçilərin siz də belə vurğunusuz.
Bax, Elman Namazoğlu, Orxan. Sonra kimlər var elə? Mikrofonu. Yoxdur da. Yoxdur? Əyləşin Elmanı. Mən deyərdim ki, mən hər bir sənətin öz sənətkarı var. Əminə xanım, üzr istəyirəm. Sizin yanınızda sənətdən danışıram. Sadəcə sual verdi. Çox-çox üzr istəyirəm mən sizdən. Mən bir aralar bu sənətdən biraz küstüm. Nəyə görə küstüm? Çünki nəfəs alətlərinin çox dahi bir sənətkarın itirdikdən sonra. Zahid Sabirabadlı. Mən çox həssas insanam. Mənim qəlbim çox kövrəkdir. Mən o qədər ağladım o dünyasını dəyişəndə. Və uşaqlar şahid idi ki, mən kirmək bilmirdim da. Bir ay yarım, iki ay belə ancaq təsəlli verirdi Elman Məlimgil mənə. Qaldı ki, indiki bir dəqiqə sənətkarlarımız, bəli, mən Elman müəllim çox böyük sənətkardır da sənətinin və gənc sənətdə sözün desin Orxan, yəni bu solistlərdən, müşahidçilərdən danışırsınız. Hə. Qaldı ki, sağ olsunlar, təşəkkür edirəm ki, gəliblər. Manaf da bilirsiniz, hər zaman mənim yanımdadır, mənim qardaşımdır, çox istəyirəm Manafı, hamı da bilir. Əminə xanım da ki, mənim üçün yenə deyirəm, bunu bütün Azərbaycan xalqı, Azərbaycandan kənarda yaşayan azərbaycanlılar bilsin ki, Əminə xanım mənim üçün əvəz edilməz dahi şəxsiyyətdir. Valla, sağ olsun ki, gəlib. Çox sağ olun. Əminə xanım. Ümumiyyətlə, efirlərdə, radio dalğalarında və yaxud da özünüzün xoşladığınız, bəyəndiyiniz hansı gənc və yaxud da qocaman sənətkarlar var, onları qulaq asırsınız. Sizi o adamın ifaları, həmin o sənətkarın ifaları duyğulandırır və sizi xəyala daldırır. Zahur, elə mən sənətkarlarla işləmişəm ki, necə sənə deyim? Onların... Ruhunuza yaxın kimlər olub? Rübaba Muradova. Allah qəni rəhmət etsin. Biz Rübaba xanımla Dövlət televiziyasında bir veriliş var idi, muğam verilişi. Çox işləmişik qəzəlli xanımların. Radioda bizim Qızıl Fondda varımızdır. Mənim çoxdur. Mən Həsən Əbluç, Rasim Balayev, Fuad Poladov, Səməndər Rızayev, Şahmar Ələkbərov. Lap tərəf müqabirlərimi deyirəm yəni. Əlbəttə Şövkət xanım, Sara xanım, Tükəzban xanım. Kimləri Gülağa Məmmədov. Məni həyatda elə insanlarla işləmişəm. Məsələn, Maestro Niyazi, Şəmsi Bədəlbəyli, Rəşid Beybutov. Belə insanlar mənə müraciət edib və öz konsertlərinə, ya da ki, məsələn, onların mətinlərini oxumağa dəvət ediblər. Hərdəm, istər muğam ifaçılarının radio dalğalarında, istərsə də televiziyada qulaq asırsınız, hansısa bir qəzəldir muğam yerini. Onlar başa düşüb oxuyurlar, o qəzəli yoxsa? Başa düşmürlər. Niyə? Əruz vəzini. Siz, onlar əruz vəzini bilmirlər. Neçə faizi belə, faiz baxımdan neçə faiz düzgün oxuya bilmirlər? İndikilər 80% düz oxumurlar. Düz oxumurlar. Düz oxumurlar. Çünki bilmirlər mənasını. Çünki sözlərin, fars və ərəb sözlərinin mənasını bilməlidir. Ay, sağ olun. Ona görə də çoxları Xan Şuniskidəm. Yəni, Əbülfət məsələn, mən sənə deyim, mərəz sözü nədir? Nə deməkdir? Xəstəlik. Mərəz. Eşqidən canımda bir pünhan mərəz var, ey həkim. Onu bilmirsə, onu necə tələffüz eləyəcək, necə onu... Xəlqə pünhan dərdim etmək sar. Zinhar, ey həkim. Var bir dərdim ki, çox dərmandan artıqdır mənə. Bunları indi hələ bunu Azərbaycanca tərcümə eləyiblər, bu Füzulidir. Amma yenə də orada ərəb-fars sözləri qalıb. Ən qəliz kim yazıb? Əlbəttə Füzuli. Füzuli. Nizami ümumiyyətlə fars dilində yazıb, sonra onu tərcümə eləyiblər. Elə ona görə də məncə Füzulinin Leyli Məzununu operaya qoyulub. Çox gözəl, çox gözəl. Mən onunla uşaqlıqdan qulaq asmışam. Ona görə... Demək olar ki, o Leyli Məcnun mən elə başdan ayağa musiqisini də avazlarını da çox istəyirəm. Bugün dediniz ki, elə şeirlər deyəcəm ki, heç qulağınızı eşitmədiyiniz şeirlər olacaq. Yox, Mətanət hələ eşitməyib də. Hə, Mətanət eşitməyib. Mən də bəlkə də eşitməmişəm, olacaq bir az sonra. Amma Orxan, sənə imkan verək, bir gözəl ifanla, çıxışınla. Buyur Orxan. Aha. Qonaqlarımızı, böyük sənətkarımızı. Elman müəllimi hazırlasın bir gözəl canlı ifa. Allah var eləsin, Allah hər zaman onu ürəyincə versin. Ürəyə onu elə safdır ki, hər balaca bir şeyə görə də ağlayır. Allah sənə hər zaman üzün gülsün, hər zaman bizim yanımızda olasan. Və Mətanət xanımın sevdiyi bir
Zita Gita filmindən bir melodiya var, istəyirəm elə onu ifa eləyəm. Canlı-canlı Orxan. Hə, gözəl bir ifa təqdim edək. Bütün bunların hamısı canlı-canlı efirimizdə təqdim olunacaq, dəyərli dostlarımız. Və Mətanət xanımın şərəfinədir bütün bunların hamısını. Bugün yaman belə ürkək, qorxaq, yoxsa? Əminə xanım, həmişə sizlə gətirir. Bu yoxsa başqa cürə, çılğın olur. Sizin yanınızda özünü yaxşı ağır aparır. Yoxsa, o, şüdürüğü, valla.
yerdən davam edəcəyik verişimizə. Reklamlar. Yaxşı ki varsam, tamaşaçılarımız da sənin o səmimiyyətini sevir. Amma səmimisən, bu qədər də səmimi olmağın hərdən başıma bəla gətirir, ha? Təşəkkür edirəm. Buyurun, Əminə xanım, o mikrofon, o birisi mikrofona danışmaq üçün, buyurun. Yol. Şeir deyəcəksiniz? Bəli. Aha, açıq. Mətanətə həsr eləyirəm. Yenə bir şeir Mətanət xanıma həsr olunur. İlk dəfə də oxuyuram, Ramiz Rövşən. Gəl gidək. Biz olmayan yerə. Bir alqış. Mətanət.
Gəl əl-ələ tutub gedək. Gedək biz olmayan yerə. Hər dərdi unudub gedək. Gedək biz olmayan yerə. Bir kimsə tutmasın xəbər. Gəl çıxıb gedək bir təhər. Bu ev, bu küçə, bu şəhər, bu dəniz olmayan yerə. Burada qoyaq özümüzü, o qırışan üzümüzü, o köhnələn sözümüzü. Gedək, gedək söz olmayan yerə. Gedək, dəniz olmayan yerə. Bir kimsə tutmasın xəbər, gəl çıxıb gedək bir təhər. Bu ev, bu küçə, bu şəhər, bu dəniz olmayan yerə. Atam oğlu, az çapala, sən deyən çətin tapala. Bu Ramizi kim aparar? Bu Ramiz, bu mətanət olmayan yerə. Gidiyorum bütün aşkla. Gözlərinə de ki, girməsinlər yuxuma. Nə kədərli, nə sevincli, nə şirin vədəli. Dodaqlarına de ki, çəkilsinlər xəyalından çılpılı, iləyli hədəli. Ömrün illəri çiynimə yığılıb qalaq-qalaq. Nə qəm, gəl bir əbədi an səninlə əl-ələ, sözsüzə dayanaq. Bəlkə də ötüb keçən günlər. Bir nümunəymiş, bəlkə də bu nigaranlıq, bu incimələr, məhəbbətin sınağı, sədaqətin, vətanətin səsiymiş. Allah Allah! Allahım göndərən kədər belə sevirəm gözlərin. Ömür yorulub dünyaya.
ömür yorulubdur, qaçmağa yerim yox. Allah, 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 məni yanına yapar, yerim yoxdur, məni də yanına yapar. Elman Namazoğlu'dan möhtəşəm bir ifa gəlir. Dostlar, bugün gözəl bir gündür, yadda qalan bir gecədir. Və Instagram səhifəsində şəkil paylaşdıq, qoyduq. Instagramda artıq o şər bölümünə girirsiniz, fikirlərinizi yazırsınız və istədiyiniz ifaları təbii ki, istər Manaf müəllimdən, istər də Mətanət xanımdan istəyirsiniz. Canlı-canlı ifalar yenə də olacaq, yenə də davam edəcək. İndi isə böyük sənətkarımıza söz veririk, imkan veririk. Buyurun, Elman müəllim.
Bravo. Elma müəllim. Var olasınız. Elə Məthəm əyləşin. Neçə illərdir tanıyırsınız? Qoyun gitaranı ora. Gəl bura, gəl. Mətanət xanımı. Mətanət xanımı işləyir yəqin ki. İşləyir təbii. Buyurun. Mətanət xanımı 30 ilə yaxındır tanıyıram mən. Demək olar ki. 30 yaşında. Və biz illər boyu bir yerdə sənətdə olmuşuq təbii ki. Sənət də bizi birləşdirib. Çünki orada ürək məsələləri var da. Məsəl üçün, ürək istərsən, o sənəti gərək elə yaşadasan ki, o yaxınlaşdırır insanı istərsən. Əgər sənəti olmasaydı, ya mənim sənətim olmasaydı, bəlkə də biz sənətdən uzaqlaşardıq. Amma ona görə də... Yaxın, yəni dostluq olmazdı. Yox, bu sənət birləşdirir də. Bu elə bir sənətdir ki, burada ruh lazımdır insana, qəlb lazımdır. Bu alınmırsa, uyğun gəlmirsə, bu düzgün gələ bilməz məsəl üçün. Ona görə də Mətanət xanımın ürəyi olduğuna görə, qəlbi olduğu görə, həm kövrək xanımdır. Baxmayaraq ki, məsələn, çox adam Mətanət xanımı başqa cürə tanıyır, amma çox kövrək bir insandır. Adi bir balaca bir şey olan kimi ağlayır. Ona görə də o sənəti qoydu qırağa, bir iki ay ifa eləmədi o Zahidin ölümünə görə. Çox təsirləmişdi ona, həqiqətən də ürək-dirək o qədər verdi, dedi ki, həyatın işidir də, bunu bilmək olmaz, biraz özünə gəlsin. O da, yəni onu deməyəm odur ki, Mətanət xanım çox gözəl xanımdır. Çox gözəl ürək də var. Versin, uzun ömür versin, arzularına çatsın inşallah. Amin. Amin. Təşəkkür edirəm, çox sağ olun. Onu düz vurğuladınız həqiqətən də. Əgər bir sənətdə, necə deyərəm, o ürək, ürəyi tərpədən bir sənət yoxdursa, içdən gəlmirsə, o Zaur o düz vurğulayır ki, gəlsinlər, nə bilim, hamımız burada canlı. Onu hər adama demir ki, hər oxuyan, hər müşahisəyə demir. Bizi ancaq yalnız bu iş birləşdirir ki, ilk növbədə mədəniyyətimiz, tərbiyəmiz və insanlığımız, böyük-kiçik yeri bilməyimiz və bir orada da bir sənət. Əgər imkan varsa, mən istəyərdim Əminə xanımın şərəfinə, Əminə xanımın ürəyindən keçən bir sənət əsəri var. Onu oxuyacağım, iki kuplet. Biraz sonra reklamlardan sonra eləyəcəyim, indi reklamlara keçəcəm. Bir dəqiqə vaxtımız qalır. Bir-iki sual verəcəm sizə. Xoşbəxt xanımsınız, qadınsınız? Çox. Hər dəm özü-özü deyəcəm, mən bədbəxtəm, sağ ol. Yox. Mən bədbəxt, mən bədbəxt. Xəsiyyətimə görə bədbəxtəm. Niyə? Amma... Niyə özü-özü elə bədbəxtlik? Yox, mən deyim. Mən ömür boyu istər həyatda, istər çox-çox üzr istəyirəm Əminə xanımdan sevgidə. Mən ürəyimin səsinə qulaq astım, ağlımın yox. Ürəyi verdiniz? Bax, ürəyimin səsinə qulaq astım. Bayaq şeir dedi Əminə xanım. Bəli, bəli. Ürəyimin səsinə qulaq astım. Ürəyim məni yanıltdı qarşı tərəfdən. Amma ürəyim məni mükafatlandırdı ki, Allah-u Teala hər yaratdığı bəndiyə o sevgini vermir. Mən xoşbəxtəm ki, mən sevirəm. Mən xoşbəxtəm ki, mənim əhatəmdə belə dəyərli insanlar var. Demirsən ki, ürəyimdən zərbə olsun, amma kürəyimdən yox. Amma kürəyindən neçə dənə zərbələr oldu sənə? Zələl yoxdur. Bu dünya... Hələ çoxsunu Manah müəllim deyə, mən almışam. Qısara var da sonra, uzatmayaq. Qısaradan sonra yenə qaydarıq. Manah müəllim elə bir mahnı oxuyacaq. Mətanət xanım da elə gezər, rəqs edəcək. Bütün bunlar hamısı bir az sonra, reklamlardan sonra. Candı bu kız, mənə dərmandı bu kız, divanə edib.
çoxdandır bu qız. Başımın olub belası, sevsən əsinmə sənə, mənə gəlsin qadası. Bu zalımın balası, başımın olub belası, sevsən əsinmə sənə, mənə gəlsin qadası. Candı bu qız, mənə dərmandı bu qız, divanə edib məni çoxdandı bu qız. Candı bu qız, mənə dərmandı bu qız, divanə edib məni çoxdandı bu qız. Çox sağ olun, dostlar. Mətan xanım, ad gününüz mübarək olsun. Gözəl bir tort gəldi sizin şərəfinizə. Bir az sonra bir tort da olacaq, onu kəsəcəyik. Mən onu bir haqqında deyim. Kimdir? Mən icazə ver, bir dənə mahnı müəllifin deyim. Bu mahnı Məhərrəm Astaralı. Məhərrəm Astaralıya salamlar. Buyurun. Təşəkkür edirəm Məryəm Çaytik Şirniyyat evinə. Aygün xanım, əlləriniz var olsun ki, buna bu boyda əziyyət çəkmişsiniz. Çox sağ olsun, var olsun. Və bura gələn növbəti çiçəklər. Dostlarım istəmir onların adlarını. Hə. Mən hər dəqiqə qeyd edəm. Gedinə xanım, Əminə xanım, onu siz aparın. Qurbandır, qurbandır hamısı ona. Əminə xanım mənim də farsa qurbandır. Ona demək. Təşəkkürümüzü bildirək o dostlara ki, Xarı Bülbül butikini açdı və möhtəşəm bir açılışdan sonra biz də getdik ora. Ən gözəl şokoladlar burada. Səhər yeməyi gedib yiyə bilərsiniz, istirahət edə bilərsiniz ailənizlə. Fenomen təsisçi ideya müəllifi elə bu xanıma təşəkkürümüzü bildirək. Təbii ki, Nuridə xanıma. Şəhərin tam mərkəzində, Xəqani 17-də Xarı Bülbül şokolad butiki. Gəlmişəm burada olanlarla sizi tanış etməyə. Ailənizlə, dostlarınızla istirahət edəcəyiniz gözəl bir məkanda yolunuzu gözləyirik. Zaur Kemal bir şərhləri İnstagramdan bizi izləyirlər və artıq görüm nə qədər şərh gəlib. 2000-dən çox şərhlər yazılıb və Əminə xanım, bayaq oxudum, hamı təşəkkür edir sizə, sizin burada olmağınıza və gözəl o şəhər deməyinizə, eşq olsun sizə. Mətan xanım, hamı ad gününüzü təbrik edir, deyirlər ki, Mətan xanım ürəkdir, doğrudan da
səmimi bir xanımdır. Və təbriklər var, ünvanına çatdırın. Bugün Mətanə xanım ad günündə, onların da ad günüdür. Zamiqin oğlu Həsənin 4 yaşı olur. Bacısı Zeynəb, əmisi oğlu Nurlan, babası Bəhul təbrik edir. Və 54 yaşı olan Vidadə kişini də ad günü münasibətlə təbrik edirik. Sonra Gülzar xanım 63 yaşı olur, təbriklər. Zəhranın 6 yaşı olur, atası Rizvan təbrik edir. Və sonra Mədinə balanın 4 yaşı olur, atası nə? Siyavuş təbrik edir, babası Şirxan təbrik edir. Təbrikə biz də qoşulur. Sponsor olaraq da məlumata keçid edək. Sonra dostlar nələr olacaq, görmüş olacaqsınız. Baş sponsorumuz Metak şirkətinə təşəkkürlər. Plastik boru birləşmələrinin digər boru birləşmələrindən ən böyük üstünlükləri bunlardır. 1. Metak birləşmələri 100% latundan istehsal olunduğu halda, digər boru birləşmələri isə dəmirdən istehsal olunur. Bu da vaxt keçdikdə dəmirin paslanmasına gətirib çıxarır. Metak məhsullarında isə bu hissə, yəni latundan olduğu üçün heç vaxt paslamır. 2. Metak birləşmələrində latun hissəsi xüsusi avadanlıqla, ümumiyyətlə, plastikə birləşir və bunun usta montaj etdiyi zaman burada, yəni, fırlanma olmur. Ümumiyyətlə, bəyan edim ki, metakın borularına söz ola bilməz. Üstündən yük maşında keçsə nə çartlamır, nə partlamır, keyfiyyətini itirmir. Metak reklam deyil, sözün düzünü söylüyür. Sıradakı sponsorumuz Baku Medical Plaza sonsuzluğu mərkəzidir. Hörmətli tamaşaçılar, hal-hazırda Baku Medical Plaza sosluğu mərkəzinə təşrif buyurmuşam. Embriyoloji laboratuvarımız bugün 300-dən fazlaya aylık rahatlıkla hizmet verebilecek durumda olan ekipmanlarla donatılmış bir embriyoloji laboratuvarı. Suni mayalanma demek, kişinin kendi öz hücresiyle, kadının kendi öz hücresinin bir araya getirilmesiyle ortaya çıkan bebeğin durumudur. Aksi takdirde bunun dışında bir şey söz konusu değildir. Sponsorlarımızdan diğeri ise Rizalli Ayakkabı Mağazasıdır. Təşəkkürlər Evralüksə. İndi artıq faizsiz kredi şərtlərlə siz 82 ekran smart televizor ayda cəmi 24, paltar yuanı 38, kondisioneri 40 manata, qabı yuanı 44 manata, soyuducunu isə 54 manata ala biləcəksiniz. Bundan əlavə rəqəmsal texnika, notebook ayda 104 manat, printer ayda 40 manat. Nağd alışda isə malın dəyərin 40%-nə qədər bonus qazanacaqsınız. Evralüks sərfəli keyfiyyətinin ünvanıdır. Təşəkkürümüzü bildirək Qaracaya. Qışın ən gözəl fürsəti Qaracada. Vitex-ə təşəkkürümüzü bildirək. 2020-ci ilə uğurlu, sağlam və hədiyələrlə birlikdə start verin. Necə? Elə indi həm Facebook, həm də Instagramda Belita Vitex az profillərini izləməyə başlayın. Geniş məhsul çeşidləri ilə daha yaxından tanış olun və tez-tez baş tutan müsabiqələrdə iştirak etməklə hədiyələr qazanmaq şansı əldə edin. Belita Vitex məhsulları başdan başlamaq üçün 5-də 5-lik vasitələrdir. Ən gözəl kalbasa çeşidləri Best Beef ət məhsulların kalbasalarıdır. Best Beef ət məhsulları satış mərkəzi 2002-ci ildən etibarən fəaliyyət göstərir. Məhsulun yaradılmasında məqsəd ölkənin qida zəncirində yaxından iştirak etməklə, istehlakçıların keyfiyyətli və təhlükəsiz ət və ət məhsulları ilə təmin etməkdir. Məhsə ənənəvi və məhsənin texnologları tərəfindən hazırlanmış standartlara uyğun resepturalar əsasında ət məhsullarının ümumiyyətlə əmtə nişanı ilə əla növ, pişmiş, pişirilmiş, hissə verilmiş, yarım hissə verilmiş, yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Sonuncu sponsorumuz isə Saloğlu Mebeldir, Azərbaycanda nömrə 1 mebel mağazası.
Salolu Mebel ölkə üzrə yüksək keyfiyyət və yüksək xidmətin ünvanıdır. Artıq Salolu Mebelin Sumqayıt, Lənkəran, Qusar və Bərdə Diller mağazaları fəaliyyətdədir. İndi həmin bölgə sakinləri bütün növ Salolu məhsullarını, yataq, qonaq və yumşaq mebelləri uzağa getmədən rahatlıqla və eyni qiymətlərlə əldə edə bilərlər. Məqsəd vahid qiymətlə Salolu keyfiyyətinin əhaliyə daha yaxın etməkdir. Çilək, eşli və Salolu məhsullarını tək şəxsiyyət vəsiqəsi ilə ilkin ödənişsiz, faizsiz, elə yerindəcə 12 aylıq kreditlə asanlıqla əldə edə bilərsiniz. Təşəkkürlər sponsorlarımıza, bizə havadarlıq etdiklərinə görə. Xüsusi təşəkkür Miksmenədir. Neftçilər dairəsi ətrafında yerləşir. Sabah artıq getmək lazımdır. Gözəl geyimlər gəlib, gəlin sizi də orada gözləyirik Miksmendə. Gözəl geyimlər, qalstuklar, köynəklər və gündəlik bəylər üçün geyimləri buradan ala bilərsiniz. Elats Moda evinə təşəkkürlər. Azərbaycanda nömrə 1 moda evi və Emin bəyin rəhbərliyi altında neçə illərdir fəaliyyət göstərən gözəl kostyumlar burada tikilir. Rizal ayaqqabısından yoxdur ki, yoxdur. Ayaqqabı yaraşar təbii ki, ölçüsünü düzgün alan adama. Ayaqqabı yaraşar o insana ki, kostyum geyinib ayağında da bu cürə ayaqqabını, dər ayaqqabını daşıyana. Və məsləhət görərdim bəylər üçün təbii ki, bu cürə ayaqqabılar Rizalidən alınsın. Bəylər, xanımlarınızı da götürün, gəlin Rizaliyə. Həm özünüz üçün, həm də bəyləriniz üçün gözəl ayaqqabıları alın, geyinin. Fevral ayının 14-də. Sevgililər günü münasibəti ilə Argentina Steakhouse-da möhtəşəm romantik şam yeməyi təşkil olunacaq. Gəlin öz sevgilinizlə, öz həyat yoldaşınızla bir yerdə Steakhouse-dan dadın və indidən rezerv etmək lazımdır, sifariş etmək lazımdır. Əlaqə nömrə 050-968-45-55. Mən həftə sonu orada oluram. Çox vaxtlar qonaqlarımı da elə ora Argentina Steakhouse-a aparıram və gözəl dadlı yeməklər elə burada. Hər gün canlı musiqi, tango, digər dünə rəqslərinin sədası altında gözəl şam yeməyini yiyə bilərsiniz. Argentina Steakhouse-a təşəkkürlər. Gəlin, bugün sizin ad gününüzdür. Yaşınızın üstə yaş da gəlsə Mətanət xanım, yenə də xalqımız sizi sevir. Qocalmaq bilmirsiniz ki, bilmirsiniz. Mən qocalmamı istəyirsən. Çox saylı tamaşaçılarımız Instagram səhifəsindən yazır. Gəlin. Zaur Kamal biz şəriflərlə. Əminə xanım, siz də gəlin. Yazırlar ki, Zaur, bu veriliş gözəl bir veriliş oldu. Əminə xanımın olmağı da xoş təsir bağışlayır. Sonra yazırlar ki, Orxanın ifasını bəyəndilər. Elman müəllimin ifasını bəyəndilər. Əminə xanım, gəlsəz Əminə xanım bir şeir desin. Bir gözəl bir şeir. Sonra tortu kəsək. Arxası icada Mətanət xanım oxuyardınız, gözəl bir ifa təqdim edərdiniz. Buyurun, Əminə xanım. Bir şartı sözləsin. Aha. Gəlin, bıraq. Sakin. Mətanət, yenə də səni təbrik edirəm. Və sənə yenə öz şeirimdən birini, Fikrət Qocanın Yaş o yaş deyil ki, şeirini yerinə düşər. Həsr eləyirəm. Sən mənim ən əziz sirrim, istəyim. Sən mənim ən acı həqiqətimsən. İtmiş gəncliyimdən soraq gətirən. Sən mənim sonuncu məhəbbətimsən. Yaş o yaş deyil ki, yolunu kəsim. Yaş o yaş deyil ki, açım qəlbimi. Təzədən başlayayım kürcüm. Barışın küsüm 17 yaşında cavanlar kimi. Yaş o yaş deyil ki, səni izləyim. Özümü odlara toxuyum yenə, durub saatlarla vədə gözləyim. Görənlər bilənlər, nə deyər mənə? Səni hər görəndə çaşıram gözü. Adım da yadımdan çıxır elə bil. Dilimi dişləyib, demirəm sözü. Yaş o yaş deyil ki, heyif. Heyif ki, deyil. Bravo, Azərbaycan Respublikası xalq artisti Əminə xanım. Biz tortu da kəsək. Bir gözəl musiqi ilə tortumuzu. Bərabər. Əminə xanım kəsin. Hə, bərabər. Bərabər kəsin. Burada. Mənim gözəl fanatlarım göndərib. Alqışlayaq bu gözəl Gold Checks şirniyyat evini. Var olasınız. Müzik
Çın yüzüne değse gelini kıskanırım, birine söz söylesen dilini kıskanırım. Saçın yüzüne değse gelini kıskanırım, birine söz söylesen dilini kıskanırım. Kıskanırım seni ben, kıskanırım kalbimde. Bu nasıl aşk Allah'ım, öleceğim derdinden. Kıskanırım seni ben, kıskanırım kalbimde. Bu nasıl aşk Allah'ım, öleceğim. Kendi son nefesim, vicdansız, imansız. Nergan senden kime? Onun da vakti geçti, onun da vakti geçti. Aman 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 aman. Aramıza neden geldi, aramıza neden geldi. İçmesen bilemezdin. Ah yar elinden bana verdi. Beni ben o günler
yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.